İnsan bu məsələlər üzərində düşünə, Allaha etimad eləyə, Allaha söykənə, öz-özünə fikirləşə ki, mümkündürmü ki, Allah mənim əleyhimə iş görsün? Mümkündürmü Allah mənim əleyhimə iş görsün? Əgər elə deyilsə, onda ondan razıyam, hər bir halımda razıyam. Hər bir halımda razıyam. Gərək Allaha söykənəsən, ondan başqa heç nəyə söykənməyəsən. Nə cavanlığınıza söykənin, nə sağlamlığınıza söykənin, nə mülkünüzə, nə gözəlliyinizə söykənin, nə kresloya söykənin, nə dosta, nə tanışa söykənin. Bu söykənmək insanı istiraba salır. Filan yerdə mənim adamım var, o məsələni həll eləyəcək. Allah istəsə qarışdırmaq, istəsə aləmi bir-birinə vurmaq, ixtiyar onun əlindədir. İxtiyar onun əlindədir. O vaxt söykəndiyin hər şey aziz qalıb sənə baxacaq. Sən də problemlərin içində olacaqsan. Nə qədər ağsaqqallar təsdiq eləyər, həyatda belə ibrətlər olub. Bir günün içində hardan hara düşüb adam? Heç hər şeydən məhrum olub. Heç kəs kömək eləyə bilməyib. İnsan o vaxt ayılmasın ki, söykəndiyi hər şeyi Allah aciz eləsin qabağında göstərsin ona. O vaxt ayılmasın. Elə əlində olan zaman söykənməsin. O vaxt ki, aciz dayanıb sana baxırlar, onda ayılmaq gecdir. Yenə də rəhmətdir, yenə də onda ayıl. Amma o vaxt ki, hər şey sənin ixtiyarındadır. Çoxlu söykənəcəyin var, hamısını atırsan kənara, deyirsən, mən bir qüdrətə söykənirəm. Bir qüdrətə arxalanıram. Allah bəzən özü söykəndiyimiz şeyləri bizdən alır. Bilirsiniz niyə görə? Görür ki, bədbəxt oluruq biz. Bu qəlb ki, 100 yerə şaxələnib, 100 istiqamətə yönəlib, bilir ki, bu qəlblə yaşasa hara gedib çıxacaq insan. Ona görə Allah görürsən ki, bütün söykəndiyimiz şeylərdən bizi məhrum eləyir. Biz görürük ki, ayaq üstə dayana bilmirik, yıxılırıq və deyirik ki, gərək sənə arxalanaq. Allah bunu istəyir, yaratsın bizdə. Bəzən bütün söykəndiklərimizi çəkir kənara, biz yerə yıxılırıq. Mənəvi baxımdan əzilirik. Nəyi demək istəyir? Bəndəsini yaradıb onu alçaltsın, xeyr. Demək istəyir, mənə söykən, mənə arxalan. Mən varam, mən kifayət eləmirəm, mən sizin üçün bəs eləyirəm. İnsan Allaha arxain olsa, onun tədbirinə tapşırar həyatını. Çalışar, amma deyər ki, tədbir sənindir. Sən tədbir tök, mən də arxain olum. Sənin qəza və qədərvə tabiyəm. Səndən mənə ziyan gəlməz, mən arxainam. Səndən xatircəm sözü çox işlənərdi qabaq. İndi daha işlənmir bəzi sözlər. Xatircəm ol deyirdilər. Gənclər bəzən bu sözləri bilmir, keçmişdə çox işlənərdi. Xatircəm olsun insan. Allahdan arxain olsun, aram olsun. İnsan Allahdan arxain olsa, hər vəziyyətdə ondan razı olar. Hər vəziyyətdə. Allahdan razı olmağın qaynağı budur ki, insan Allaha etimad eləsin. Allahı qəbul eləsin, iman gətirsin. Allaha söykənməyən insan məlumdur ki, dar vəziyyətdə, başqa şeylərə söykəndiyi halda, o söykənəcək şeylər əlindən çıxanda dava salacaq Allahla. Etiraz eləməyə başlayacaq, deyinəcək. Problem zamanı razı olmaq üçün gərək aram vəziyyətdə, yəni hər şey sənin xeyri olan zaman Allaha arxalanasan. Ki o başqa şeylərə söykənməyəsən ki, söykənəcəyin əlindən çıxanda narahat olasan. Və insan əgər razılıq halında olmasa, Allaha etimad eləyərək yaşamasa, vallahi ki, nə ibadətinin xeyri var, nə salih əməlinin, nə xeyir işinin xeyri var. Bir dənə misal deyim sizə, keçmişdə də demişəm, bir adamın məsələn bir övladı, yaxud da bir işçisi, hər kim olursa olsun, nəzərinizə gətirin, təsəvvür elə ki, sənə etimad eləmir. Sənin üçün iş görür, söz deyirsən gedir eləyir, amma deyinə eləyir, narahat halda eləyir, uf çəkə-çəkə eləyir.
Onun işinin sizin üçün nə qədər dəyəri var? Heç bir dəyəri yoxdur. Qaşqabaqla, ufla, nalə ilə, narazı halda sənin sözü və əməl eləməyinin nə qədər qiyməti var? Hey dinə iş görsə sənin üçün, sənin sözləri icra eləsə. Önəmli olan bizim üçün, onun bizim üçün gördüyü iş deyil, onun bizə yanaşmasıdır, bizə münasibətidir. İşi könül xoşluğu ilə eləməsidir. Elə işçini heç kəs saxlamaz ki, desin, məsələn, yenə də nə deyirsən, falan. Amma geçsin eləsin işi. O işçi insana zövq verməz ondan işləmək. İnsanın məsələn ailənin içində həyat yoldaşı qabağına çay gətirə qoya, yemək gətirə qoya, amma narazı halda, qaşqabaqlı halda. Deyərsən sən Allah lazım deyil. Üzündə bir təbəssüm olsa, razılıq olsa 100 dənə nemətdən üstündür mənim üçün. Əgər insanlar arasında münasibət belədirsə, sizcə Allah üçün önəmli deyil ki, biz onun əmrlərini necə icra edirik? Allah üçün önəmli olan bizim halımız deyil, bizim əməlimizdir. Allaha etimad eləməyək, Allaha söykənməyək, ondan narazı halda, sonra gələk dayanaq azan vaxtı Allahu Əkbər təcvidlə gözəl namaz qılaq. Nə qədər qiyməti var, nə qədər dəyəri var Allah üçün. Sizcə o namazı Allah qəbul eləyər? Xeyr, qəbul eləməz. Şəriət baxımından düz olsun, qiraətin düz olsun, rükusu yerində, səcdəsi yerində, amma namaz qəbul olunmaz. Çünki baxır görür ki, sən ondan narazı haldasan. 100 dənə çəkə-çəkə ona səcdə edirsən, ona ibadət edirsən. Mühüm olan Allah üçün bizim qəlbimizin hansı vəziyyətdə olmasıdır, nə halda olmasıdır. Allahdan razı ol, az ibadət elə, Allah çox sayacaq. Görün, nə edəcək sənin üçün? Görün, Allahlığına yaraşmayan sözdür, deyərdim ki, başına dolanacaq bəndəsinin. Yəni, o qədər neymət yağdıracaq insana. İnsan belə yaşayır ki, Allah, mən sənə arxayınam, sənə söykənirəm, sənə inanıram. Bu məntiqlə yaşa gör, Allah səndən necə rəftar edir. Biz yolunu bilmirik bəndəliyin. Sonra da başımıza işlər gəlir, qalırıq belə. Biz yolunu bilmirik. Allahın xoşladığı qəlb aram və razı qəlbdir. Onu görmək istəyir. Yoxsa sənin namaz qılmağın, qılmamağın, oruç tutmağın, tutmamağın, bunların axım nəticəsi nə olmalıdır? Nəticəsi budur ki, insan Allahdan razı qəlbə malik olsun.